Salam bir abime. Ay salam. Nətərsiz? Çox sağ olun, Allah kömək olsun. Nətərdir Bakı, yaxşıdır? Bakı, Əldərə kimdə? Əldərə nətərdir, yadına düşür? Əldərə, Əli dərəsi biz deyirdik. O dağların hamısını mən gəzmişəm, dolanmışam. Burada 100-200-dən yuxarı olan bulaqları hamısını gəzmişəm. Piyada gəzmişəm, nə qədər işləmişəm orada, sayın sulardan içmişəm. O mənə, bilirsən, ömür boyu yaddan çıxmayan işlərdir. Dağları gəzmişəm, Qaladaşı deyirlər. Qaladaşınla vaxtı ilə yer altı su aparıblar, çıxardıb Qaladaşın başına, gün-günlə. Qaradaşın 4 lirəbən ətrafın hesara salıblar ki, düşmənlər gəlib onları ələ almasın. Qaradaşın başındakı o hovuzda da çıxmışam o daşa. Elə çıxmışam ki, məndən gedən adamların çoxu çıxanmıyor bura. Elə çıxıblar, bir paradan aşağıdan baxıblar. Ondan sonra qaray daşları deyirlər. Karvan yolu vardı, o gelirdi Əli Dərədən qayıdı, İyisə, İyisdən gəlirdi çıxırdı Süngürana, Süngürandan çıxırdı Qaladaşının altından, uzun zəmədən gedirdi, Beykən gəldiyində belə, gəlirdi çıxırdı dağların başına. İndi onların hamısını görmüşəm. Bilmirəm, valla bu haqda nə məlumat verim ki, sənin xoşuma gəlsin. Neçəli şofer işləmişsiniz? Şofer 54-cü ildən 96-cı ilə qədər mən şofer işləmişəm. Neçə maşın dəyişmişsiniz belə? O kətdə mən 3 maşın dəyişmişəm. Biri Paloturq oğlu, biri Qazəlli bir oğlu. Sonra dəyişmişəm Zildə işləmişəm. Sonra da Vilistə işləmişəm. Belə şeyləri Cəmaatın hamısı görüb məni onlara yaylağa aparıb gətirmişəm. O yolu salmışıq. Allah rəhmət eləsin. Yaxşı, eşitmişəm. Kətdə yaxşı ilan tuturdunuz. Bu barədə danışın. İlan tutmağım əz. Mən bütün zonada ilan tutmuşam. Bütün zonada ilanları tutmuşam. Onu tutduğum deyəndə ki, tuturduğum, qoyurdum qoynuma. Qoynuma gəlib buradan gözüm belə, başını çağırdırdı, dilim belə çağırdırdı. Hamı mətəl qalırdı ki, bu ilə nətər, biz qorxuruq, bu da salıb qoynuna gəlib, köynəyən burasından çıxar. Mən ilandan qorxmurdum. Bütün sort ilanları tuturdum, gətirirdim, sonra da aparırdım, ötürürdüm ki, geçsin, yaşasın. Nə sort heyvan desən tutmuşam, qorxmamışam. Siz kətdən gələndən sonra Xızıya getmişdiniz, sonra nə oldu qayıtdınız? Bir neçə yeri gəzdim, dolanmadım, gördüm ki, pensiyaya çıxmalıydım, pensiya ala bilmədim. Dedim ki, işə düzəlim, gedim, heç olmazsa pul qazanım da. Yolladılar ki, Xızıda qaçqınlara ev tikmək lazımdır. Bu evləri Tikəndə mən də özümə orada bir ev tikdim. Alt ağaçda mənə dolanıb gəlib, hər işi görürdük də. Özümə bir şəraət yaratdım, 2 mərtəbəli ev tikdim. Gəlib onları propiska eləmədilər ki, yox, sən hələ qaçqınsan, yerləşməmişsən, olmaz sənə burada. Torpağı da qoydum bu formaya. Bütün təzədən yığışdım, gəldim Bakıya. Mirab əmə, kətdə hamı sizin evin qabağına yığışırdı. Çıranız o? Bəli. O necə xatırlayırsınız, bax o çıranışı? Onu belə xatırlayıram ki, Əlcədə, Əldərədə. Də ondan başqa ağaç yox idi ki, hələ kölcə olsun, sərin olsun, oturmağa şəraət yaradı. Onun üçün də bütün adamlar yığırdı yerdi. O çınar ağacının dibində otururdular. Onu elə gündə vaxtları gəlir geçirdi. Amma axır deyilirdi, mən də onlara fəxr edirdim ki, gəlirlər, otururlar. Əldərələrin keçmişin, indi də heç bir də mən görə bilmirəm. Onlar çox mehriban, bir-birinə belə can deyib, can eşidən, qohum canlı, mehriban nətərdir və bütün ailə üzvlərindən eyni, buradakı kimi belə laqeyd
dəymirdilər. Hamısı bir-birinə gəlirdi, gedirdi, mehriban otururdu, qarşılıqlı bir-birinə hörmət edirdilər. Kətdə də, elə burada da hamısı üçün xətrizi istəyir. Kətçilərimizə nə deyə bilərsiniz? Mən kətçilərimə hamısına sağlamlıq arzulayıram. Hamısı sağlam olsun, bütün arzı diləklərinə çatsınlar. Nəvələri, nəticələri, gözlələri də Allah bir əmin amanlıq yaratsın ki, bizim vaxtımız geçib də. Heç olmasa onlar bir gün, yaxşı gün görsünlər. Mən əldərəli adamlar kimin başqa yerdə, heç bir yerdə adam görə bilmirəm. Çünki onlar bir ailə kimin. Onların fərqi yoxdur. Əmə oğlu, dayı oğlu, baba oğlu edə. Və bütünü bir-birinə mehriban edirlər. İndi o insanları mən burada görə bilmirəm. İndi pərən-pərən düşmüşük, heç birimizi ay deyildə bir dəfə görürük. Onu da uşaqlar tanımır ki, çox. Gəlcədə olmayanda uşaqlar da bir, heç olmazsa qohumlarını tanımırlar. Allah özə əmin amanlıq yaratsın, yeni yetmələr bir yaxşı gün görsünlər. Mənim bundan artıq artım nə ola bilər? Hamısını sağlam gör, belə. Bütün arz dirəkləri yerinə çatsın. Sağ olun.